Salam uşaqlar, nətərsiz? Salam. Salam. Sağ olun, yaxşı. Yaxşı olasınız. Deməli uşaqlar, evdə qalın, dərsdən qalmayın prinsipi ilə bugünkü mövzumuza başlayırıq, dərsimizə başlayırıq. Dərsimiz, deməli, Microsoft Excel proqramında diaqramların qurulması dərsliyidir. İlk öncə biz gəlin monitorumuzu açaq. Deməli uşaqlar, ilk öncə bilirsiniz ki, proqrama daxil olmamışdan öncə biz monitorumuzun sol aşağı küncündə yerləşən pusk panelinə daxil oluruq və pusk panelinə daxil olduqdan sonra burada biz bizə lazım olan proqramı seçirik və burada Microsoft Excel proqramının üzərindən bir dəfə vururuq. Vurmaqla biz proqramımızı açmış oluruq. Proqramımız artıq açıqdır. Görürsünüz proqramı? Bəli. Ha, görürsünüz. Deməli, ilk öncə bizim proqram haqqında qısaca məlumatı kim verər? Gülçin, verə bilərsən? Bəli, müəllimə. Buyur, sən məlumatı ver görək. Bildiyimiz kimi, Microsoft Excel proqramı gündəlik iş həyatımızda ən çox istifadə etdiyimiz ofis proqramlarından biridir. Əvvəlki dərslərimizdən də məlum olduğu kimi, Excel proqramı sətirlərdən, sütunlardan və hücrələrdən, yəni xanalardan ibarətdir. Bəli. Xana isə Excel-də verilənlərin yazıldığı qutucuqlara deyilir. Xanalar sətir və sütunların kəsişməsindən əmələ gəlir. Sətir dedikdə sağ tərəfdə rəqəmlərlə işarə olunan olunanlara sətir deyilir. Yuxarıda isə sütunlar hərflərlə qeyd olunmuşdur. Bu qədər məncə bəsi. Daha sonra kim məlumat verər Excel haqqında? Qısaca məlumat. Aygün, verə bilərsən? Sevinç müəllimə. Buyur, məlumat ver görək. Excel proqramında sənəd kitab adlanır. Hər kitabda bildiyimiz kimi 3 list mövcuddur. İlk öncə listə artırmaq üçün mışın sağ düyməsini vururuq. Açılan pəncərədə vista çətirini seçirik. Digər üsulda isə alt paneldə listlərin yanında olan Listavit listi, yəni listləri yerləşdirin düyməsini seçirik. Və bir digər üsulu isə klaviaturada olan Shift və F1 düymələrindən eyni anda əlavə etməkdir. Hə, sağ olun uşaqlar, məncə bu qədər kifayətdir, bəsdir. Keçirik bugünkü mövzumuza, hamınız diqqətiniz burada olsun. İlk öncə onu deyim ki, bayaq qeyd etdiyim kimi bugünkü mövzumuz Excel proqramında diaqramların qurulmasıdır. Diaqramları qurmaq üçün ilk öncə Excel proqramını yuxarı panelində olan Vstavka menüsünün üzərinə vururuq və bizim panelimiz artıq açıqdır gördüyünüz kimi və burada yuxarıda diaqram bölümündən diaqramlar haqqında qısaca bir məlumatı sizə verim. Deməli, üzərində gördüyünüz sütun diaqramıdır. Sütun diaqramı adından məlum olduğu kimi sütun əlavə edir və kateqoriyalar üçün qiymətlərin müqayisəsi üçün istifadə edilir və bura bir dəfə üzərində bir dəfə vurmaqla görürsünüz. Açılan səhifədə burada 2 ölçülü, 3 ölçülü, silindri, kosinus, piramida şəkilli sütunlar görürük və bunlardan da hər hansısa birini seçib biz diaqramımızı qura bilərik. Keçirik yanında yerləşən ikinci diaqrama. İkinci diaqram isə xətti diaqramlardır. Xətti diaqramlar əlavə eləyir adından məlum olduğu kimi də və bu diaqramlar zaman daxilində inkişaf meyllərini göstərmək üçün istifadə edilir və üzərində bir dəfə vurduqda gördüyünüz kimi xətti diaqramlarla qarşılaşırıq ki, bunlardan da birini, hər hansısa birini seçib biz diaqram yarada bilərik. Və burada üçüncü diaqram növü var ki, bu da dairəvi diaqram növüdür. Bu isə hər bir qiymətin ümumi yekunundakı hissəsini göstərir. Bu tip diaqramlarda bütün qiymətlər toplandıqda və yaxud bütün qiymətlərin müsbət olduğu bir verilənlər cərgəsi olduqda istifadə olunur. Və üzərində bir dəfə vurduqda iki ölçülü, üç ölçülü dilimlər görürük ki, biz bunlardan da birini seçib istifadə edə bilərik. Daha sonra burada keçirik zolaqlı diaqramlar. Zolaqlı diaqramlar isə bir neçə qiymətin müqayisəsi üçün istifadə olunan ən yaxşı diaqram tipidir və bu diaqram tipi sütun diaqram tipinə bənzəyir. Görürsünüz də birinci sütunla, deməli bu zolaqlı diaqram bir-birinə bənzər. Birində şaquli, birində üfüqi formadadır. Deməli daha sonra sahələrlə diaqram tipi var ki, bu tip isə 2 ölçülü, 3 ölçülü sahələr üzrə müxtəlif seçimlərə malikdir və burada xətti diaqramlara və bu diaqram xətti diaqrama bənzəyir. Sadəcə olaraq burada sahələr göstərilir. Burada görürsünüz ki, sahələr göstərilir, ancaq xətti diaqramda isə göstərilmir. Daha sonra bundan başqa da
paylama diagramlarının növləri də vardır və paylama diagram növlərindən də istənilən birini seçib, deməli, paylama diagram növlərini. Paylama diagram növü də görürsüz da ki, ən çox şəbəkələrə bənzəyir, şəbəkə növlərinə bənzəyir. Şəbəkələr də bənzətmək olur görünüşcə bir qədər. Daha sonra bundan başqa da paylama diagram növlərindən başqa da diagram növləri də vardır ki, bunlardan başqa da bir çox diagram növlərindən istifadə eləyə bilərik. Keçirik biz bu diagram növlərindən birindən istifadə edərək bugünkü dərsliyimizi sizə başa salın. Hazırki dövrümüzdə koronavirus epidemiyasında əziyyət çəkən ölkələr haqqında bir cədvəl forması tətbiq edək. İlk öncə ölkələr haqqında məlumat alaq. Ölkələrdən, deməli Azərbaycan ölkəsi. Daha sonra Çin, Fransa və İtaliya. Ölkələrdə yoluxma sayı və ölənlərin sayı Azərbaycanda yoluxma sayı günün statistikasına uyğun olaraq 1617 nəfərdir. Türkiyədə 86306 nəfərdir. Çində 82735 nəfərdir. Fransada 152894 nəfərdir. İtaliyada 178972 nəfər bugünün statistikasına uyğun olaraq yoluxma sayı artıq bu rəqəmləri göstərir. Ölənlərin sayı ölkəmiz ərazisində 21 nəfərdir. Türkiyədə 2017 nəfərdir. Çində 4632 nəfərdir. Fransada 19718 nəfərdir. Və İtaliyada 23660 nəfər ölülərin sayı artıq bu rəqəmlərdədir. Biz cədvəlimizi ilk öncə seçirik və buradan əsas menyuda, deməli, Siqraniça bütöv cədvəl hissəsini seçirik və burada ölkələrin daha da aydın görsənməsi üçün biz buradan bir qədər qalın edirik və ölçüsünü bir qədər büyüdürük. 14 sayda elədikdən sonra burada biz bir qədər yoluxma sayını xanasını bir qədər büyüdürük və burada da ölənlərin sayını və ölkələrin də daha aydın görsənməsi üçün biz buradan əvvəlki kimi büyüdürük və razmerini də bir qədər büyüdək və bu qədər. İlk öncə biz cədvəlimizi seçirik. Seçdikdən sonra stavka menyusundan, buradan sütun diagramlarından bir növündən istifadə edib biz diagramımızı seçirik, qururuq. Gördüyünüz kimi artıq bizim diagramımız hazırdır. Deməli biz burada, indi artıq gəlin, diagram haqqında ətraflı öyrənək. Qurulan bu sahə gördüyünüz kimi diagramın sahəsidir. Sağ hissədə gördüyünüz yoluxma sayı və ölənlərin sayı legendadır. Legenda ümumiyyətlə diagramda sıraların adlarını başqa sözlə desək dəyişənlərin siyasını əlavə etmək üçündür. Deməli biz istəsək burada əlavə parametrlər də əlavə edə bilərik. Məsələn, gəlirik biz burada. Diagramın üzərində bir dəfə vurduqda görürsünüz ki, diagramın qıraqlarında yumru dairəciklər əmələ gəlir və biz burada mışın sağ düyməsini vurub verilənlərin cədvəl qiymətini əlavə edə bilərik. Buradan dabavit, patbiz, danıq. Verilənlərin cədvəl qiyməti artıq gördüyünüz kimi məlumdur. Verilənlərin cədvəl qiyməti bu yoluxanların statistikasını göstərir və biz burada ölənlərin sayını da göstərə bilərik və eynin olduğu kimi üzərində bir dəfə vurub dairəcikləri gətirdikdən sonra mışın sağ düyməsini vurub buradan dabavit,
Fatfistanlıq rəqəmləri gətiririk ekrana və yenidən bu rəqəmlərin üzərində bir dəfə vurmaqla daha da aydın görsənsin deyə rəqəmlər üzərində bir dəfə vururuq və mışıl sağ düyməsini vurub burada da rəqəmlərimizin ölçüsünü, yəni razmirini bir qədər böyüdürük ki, bizim bu rəqəmlər daha da aydın görsənsin. Görürsünüz. Və ya ki, rəqəmlərə nisbətən bu rəqəmlər artıq bir qədər böyük görsənir. Və eynən olduğu kimi ölülərin də sayını daha aydın görsənsin deyə razmirini böyüdə bilərik. Gördüyünüz kimi bizim bu diaqramdakı olan rəqəmlər artıq bir qədər böyüdü və daha da aydın görsəndi. Biz onlar kimi burada adların, ölkə adlarının da daha aydın görsənməsi üçün seçib buradan və razmirimizi böyüdüb ölkə adlarını da bir qədər böyük görə bilərik. Gördüyünüz kimi artıq bizim ölkə adlarımız da böyük ölçüdədir və siz aydın görə bilərsiniz. Yəni, hal-hazırda gördüyünüz bu rəqəmlər günün statistikasına uyğundur. Yəni, bu gördüyünüz rəqəmlər hər gün, hər saat, yəni hər dəqiqə arta bilər, çoxala bilər. Gördüyünüz kimi cədvəlimiz bu qədər. Diaqramımız hazırdır. Deməli, bizim uşaqlar, bugünkü dərsimiz bu qədər. Dərsimizi yəqin ki, hamınız gördünüz uşaqlar. Gördünüz dərsimizi? Bəli, bəli. Sualı olan var dərsliyi haqqında? Xeyr. Sualı yoxsa uşaqlar, bugünkü mövzumuz da bu qədər, dərsimiz bu qədər. Evdə qalın, sağlam olun, siz bizim gələcəyimizsiniz. İnşallah görüşərik. Sağ olun uşaqlar. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.